İran ve qeyd edim ki, Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə həyata keçirilən aprel döyüşlərindən bəhs edən sənədli film artıq hazırlanıb və bu gün də bu sənədli film bizim ali məktəbimizdə, Azərbaycan Kapitalist Universitetində gənclərin tamaşasına qoyulacaq. Və ümidvaram ki, sizlərdə böyük maraq yaradacaq, kifayət qədər önəmli, kifayət qədər gözəl bir mövzudur, gözəl bir filmdir və ümidvaram ki, gənclərdə böyük maraq səbəb olacaq. Mən icazənizlə qonaqlarımızı salamlamaq istəyirəm. Hacı bəy Heydərli, bilirsiniz, Hacı bəy müəllim Azərbaycan mətbuatında kifayət qədər böyük çəkisi olan bir sayt rəhbərlidir, onun baş redaktorudur, Azxəbər.com saytının rəhbəridir. Eyni zamanda Fəxrəddin müəllim Həsənzadə bizim qonağımızdır, gənclər üçün təhsil mərkəzinin sədridir və daha Fəxrəddin qardaşımızla tez-tez bizim universitetdə qonağımız olur, tədbirlərimizdə iştirak edir, rayon səviyyə tədbirlərdə bizim hələ birlikdə olur, respublika səviyyə tədbirlərdə birlikdə olur. Yəni, hər biri bir-birindən doğma, bir-birinə yaxın şəxslərdir. Eyni zamanda Azər Məlim İftiyev bizim qonağımızdır, o da tanınmış media ekspertidir və təbii ki, layihə rəhbərləri, layihənin təşkilatçıları bizim qonağımızdır, Sami müəllim Şahbazov qonağımızdır və ümidvaram ki, sizi kifayət qədər maraqlı bir təqdimat gözləyir. İcazənizlə sözü mən sizə vermək istəyirəm. Mən də yəqin ki, Tanrı sizə təqdimat etdiyiniz yoxdur. Buyurun. Salam əziz qonaqlar. 2-14 aprel döyüşü haqqındadır. Mən sözü burada öz doğmasında yaxınını itirən bir şəxsə vermək istəyirəm. Hacı Nəzərbəyə söz vermək istəyirəm. Çox sağ olun, Samir müəllim. Bu tədbirin tarixi məsələni mənə xəbər etdiyiniz üçün belə bir tədbiri idarə etmək həm şərəflidir, bir o qədər məsələdir. Onun zaman mən istərdim ki, sözlə başlamamışdım. Mən apreldə şəhid olan qardaşlarımızı və ümumiyyətlə bütün Qarabağ döyüşlərində şəhid olan qardaşlarımızı qurulun bir dəqiqəli sükutla yad edəyək. Və biz hər zaman Azərbaycan ordusuna güvəndik. Ali Baş Komandanın əmri ilə mən inanıram ki, burada oturan hər bir şəxs torbalarımızı işğaldan azad etmək üçün daimi hazır vəziyyətdədir. Mən bayaq tədbirdən qabaq söhbət edirdim və gördüm ki, burada aprel döyüşlərində iştirak edən gəncimiz var. Onunla biraz fikirlərimizi görmüşdük və həmin döyüşləri necə də iştirak edilmişim ona, döyüşlərində. Bilirsiniz ki, müharibənin əsas təməl yolu hər olsa da digər yoldan ona mübarizə qarşılaşdırılır və atəşkəs dövründən sonraki mərhələdə Azərbaycan iqtisadiyyatını gücləndirmə yolu çıxmışdır. Yəni, ölkə iqtisadiyyatı gücləndirdi, hərbi qüdrəti artırdı və hərbiyə, mən bildiyiniz kimi, ən çox gücə ayırmalarda məhz hərbi sahi olurdu. Və bütün bunlar fonunda isə Ermənistan vətəndaşları ölkənin kütləvi şəkildə tərk edildi. Və belə bir vəziyyətdə Azərbaycan hakimiyyəti, Nazirliklər, dövlətinin yürütdüyü məqsədini təmkinli siyasət və nəticə itibarilə dağılmaqda olan Ermənistan rəhbərliyinin hər bir torbiqəsi ki, biz işğal eləmişik, yəni öz problemlərini bir yana pərdələmək cəhdi var idi ortada. Və yekun nəticədə artıq münaqişə özünün növbəti mərhələsinə keçdi. Və aprel döyüşləri zamanı biz göstərdik ki, Azərbaycan ordusu qüdrətlidir və ən qısa zamanda torpaqları işğal etməyə qadirdir. Və burada yəni həlak olan gənclərimiz, yəni Azərbaycanda vətənpərvərliyinin da səviyyəsini qoydular ortaya. Və mən hesab edirəm ki, bu Ermənistana, yəni hansı ki o Ermənistana ki, həmişə digər dövlətlərin qoydular, böyük bir xəbərdarlıq oldu. Onlar ondan nəticə çıxartdılar və tez-tez ola bilir ki, atəşkəs rejimi pozulurlar. Lərəkəbələr çalışdığı digər yerlərdə biz öz mövqeyimizi bəhsələdik. Yəni, burada şəhid olan bütün gənclərə Allahdan rəhmət diləyirəm. Ola böyük ümid imza atırlar, yəni Azərbaycan orada şəhid olurlar, belə olur qələbəyə. İstəmlə vaxtınızı alın və hesab edəm ki, bu iki tərəfin rəhmiyyəti o baxımdan ki, yəni Azərbaycan qələbəsi təmbat hissəsi baxımdan çox mühümdür. Və gənclər olaraq siz də bu prosesdə aktiv iştirak edəməlisiniz. Təşəkkür edirəm. Əziz dostlar.
Ölkəmizin ərazi dövrünə qarşı yönəlmiş düşmən təzahürü. Terrorizmin nəticəsi olaraq Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev dövlət təhlükəsizlik sisteminin möhkəmləndirilməsi və dövlətlərarası əməkdaşlığının inkişafını daim diqqət mərkəzində saxlayır. Azərbaycan hazırda regionda ən böyük hərbi potensialı olan ölkə. Müasir silahlanmanın ordu quruculuğundakı rolu aprel hadisələri zamanı erməni təzahürlərinin qarşısını almasında bir davranış. Aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qaldı. Nəticədə dinc sakinlərdən bir neçəsi müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Vətənimiz azad olsun bu nafur düşmənlərdən.